Əmlak məsələləri Dövlət Komitəsinin rəhbərliyi Şəki, Qax və Zaqatala rayonlarındakı vətəndaşlarla görüşüb. Əmlak məsələləri Dövlət Komitəsinin sədri Kərəm Həsənov Şəkidə vətəndaşları qəbul edib. Komitə sədrinin müavinləri Rafiq Cəlilov Qaxda, Rüstəm Şahbazovsa Zaqatalada vətəndaşlarla görüşüb. Görüşlərdə vətəndaşların bütün müraciətləri fərdi qaydada diqqətlə dinlənilib. Müraciətlər əsasən daşınmaz əmlakın qeydiyyatı, torpaqların faktiki istifadə qaydaları ölçülərinin müəyyənləşdirilməsi ilə bağlı olub. Eyni zamanda dövlət əmlaklarının özəlləşdirilməsi və icarəyə götürülməsi, hərraclarda iştirak kimi məsələlərə dair müraciətlər də səsləndirilib. Müraciətlərin ən qısa zamanda həlli ilə bağlı müvafiq struktur bölmələrinin rəhbərlərinə birbaşa tapşırıqlar verilib. Bəzi müraciətlər elə qəbul zamanı öz müsbət həllini tapıb. Komitənin səlahiyyətinə aid olmayan məsələlər qeydiyyata alınıb, müvafiq qurumlara göndərilməsi ilə bağlı vətəndaşlara məlumat verilib.